bütün Laçınlılara təbrik edirəm Qarabağımızın alınmasına görə. Bir torpağın işğal altında olması çox pis şeydir, çətin şeydir. Onlar ən xoşbaxt adamlardır ki, torpaqları geri qayıtdı. Dayanmalı çətinmiş torpaq həsrəti. Cənab prezidentimizi də təbrik edirəm, baş komandamızı. Laçın kimi gözəl yer yoxdur İslanda. Laçın Allah canı sağ olsun, uzun ömür canı sağ olsun, Allah ordumuzu qorusun.